Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Emektar artist Aybəniz Haşimovanın blogger kızı Aynişan Quliyeva mərhum emektar artist Aygün Beylerin kızı ile bağlı paylaşım edib. Hitaz haber verir ki, Aynişanın hesab açıb, canın için pul yığaq 18 yaşından sonra istifadə etsin sözleri bir mənalı karşılanmayıb. Onun bu paylaşımına Abeylerin bacısı İrad bildirib. Aynişan bu haqda özü məlumat yayıb, Aygün Beylerin kızı ile bağlı paylaşım etdim. İzleyicilerim yazdı ki, hesab açıq ve onun için pul yığaq. Herkesin belə can yandırmağı məni duygulandırdı. Düşündüm ki, hesab açıb pul yığarıq, kız 18 yaşında ona toxuna bilər. Amma banklar dedi ki, belə bir qayda yoxdur. Onun ailəsi buna icazə verməlidir və pulu idarə etməlidir. Bu da məni narahat etdi, çünki istəmirdim 18 yaşına kimi bu pula kimsə toxunsun. Onun xalası anama zəng etdi ki, bundan sonra cananın 60 il yaşaması üçün də büdcəsi var, sevindim ə.